Salam gözəl Azərbaycan xalqı, mən Maksud Mahmudov, bəzi məqamlara toxunmaq istəyirəm. Artıq uca bir həftəni keçib belə bu qoca Mazellidən söhbət gedir. Gəlin bu qoca Mazellini, uca bu ölü kimi bir şeydir, yox kimi bir şeydir. Gəlin indiki köhnə Mazellinin yolunu gedənlər, Rusa qulluq edənlərdən, faktlarla işləyənlərdən danışaq. Şeytan Şükür Paşazadə, yaman səsin çıxmır axır vaxtlara. Qohum Ağrəbən Ruslar istəyirdim Bakıda çaxnaşma eləsin, alınmadı. Mən sənə bir iki şey yadva salmaq istəyirəm. Dini qurumların böyük Rafiq Əliyev, Allah rəhmət eləsin, Həcəbdür. Bir də çox gözəl hadisa bir İslam Universitetinin böyüyü var idi, Naxçıvanlı. Çox savadlı adamdı. Niyə yola gedmədin onunla? Və onu bilmirdin necə çıxardasan, bəlkə bunu köhnə kişilər, köhnə həcilər, köhnə Bakı cəmatı bilər. Çox həddən artıq, deyirəm, İslam Universitetinin rektoru onu daldan vurmaq üçün qəssən ona şəratdın ki, gör kimisə zorlayıb, amma elə bir şey yox idi. Çünki bu adam sənə deyirdi ki, hacı, nəzir qutlarını gecələr aşilələrdən sonra evvə aparma. Bu söhbəti Rafiq Əliyev də qaldırmışdı, səhv eləmirəm ki, dini qurumları Həcəbdül də. Sən Hacı Sabiri vurmaq üçün yalandan qayıtdın ki, aşı bunun cavanlıqda zorlaması olur. Şeytan, şərəfsiz. Sən güyə dinimizin başında durumsan, sən güyə dindarımızsan, sən güyə bizim Quran oxuyanımızsan. Qurana qurban olun, dinimizə qurban olun. Bu A bildi, M bildi, araq yola salırsan, təyyarəndən samolyotdan, degustator olmaq. Hamı bilir ki, bu arağı fabrikdə degustator nə deməkdir dadına baxan. Sən yoxluyursan da bunun qradusiklərini, bunun qradusu budur, bunun qradusu budur, bunun qradusu budur. Deyəcəksən, Maksud indi mənə şar atır. Mən görmüşəm ki, mən də həcdə olmuşam 93-96-cı ildə ilk həcə gedənlərdən biri. Sənlə bir yerdə getmişdim. Deməli, sən xoşlayırsan ki, öz hacılarımızın xeyir işlər, xeyir məclis olanda araq stolunda oturmurlar. Həmişə onlar üçün qıraqdan bir stol ayrılırlar ki, gedib orada otursunlar. Mən bilirsən ki, faktla bu şəkli bir dəfə də göstərmişəm, amma öz aramızdır. Qabağında pəncə-pəncə arağı əlində tutub, başın üstüdə vırırsan, şeyx, şarlatan, sən əlində də burada rumka, şeyx, məndən işinə qaçmır, ha? Sən belə mundarsan, şeyx. Sən gör necə mundarsan ki, Azərbaycanda insan rəhmətə gidəndə ora preskurant qoymuşsan, dövlət qiyməti, Göy məsciddə yığılmağı 80 manat 100 manatdır. Mollaların da orada o priskurat da o sənə çatan puldur. Mollalar da orada alırlar 120-150 manat. Allah sənin gözünü doydursun. Araqdan qazanırsan. Narkotikdən gəlir, ikradan gəlir. Canım sənə düşsün. Məsciddə bu yığılan nəzir qutlarından pulu gəlir. Bu pulu hara aparacaqsan? Yalandan prezidenti aldadıb bir dəfə bu bayramda, Ramazan bayramında bir dənə yalandan öz yeki qarınların üçün stol açırsan vəssalam. Gəl deyə görək ki, Bakıda, Bakı kətlərini demirəm, Bakıda hansı qəbirsanlıqda bir dənə insan rəhmətə gedəndə pulsuz yer verilir? Hansı adam bir dəfə dünyasını dəyişəndə onun qadınlığından, kişiliyindən asılı olmayaraq, Bakıdan gedir, Bakı kətlərindən gedmir söhbət. Hansı məscidlərdə pulsuz yığılır? Hamısı pulundandır. Gəl götürək müsəlman dövlətlərini. İstəyir Məkkəsini, istəyir İranını, istəyir Türkiyəsini. Hansı da insan rəhmətə gedəndə yığılanda pul alırlar? Ay şərəfsiz. Sən ölünü yulub suyunun pulundan da pul evvə aparırsan. Sən bunu irin-irin qusacaqsan. Bunu mən sənə deyirəm. Deməli, Bakıda az qalıbca domtajestir kimi eləyəsən də, təzə pirdə 4 mərtəbəli səhv eləmirəmsə, Cavanşir, qardaşımın kürəkənin oğlu baxır. 15 manatdan 30 manata kimdir. Mən ölüm, yenə şükürlüdür, restoranlarda bir 20 manata danışmaq olur. Saat 6-da girirsən, saat 11-ə kimi. Səndə amma 2 saatdir, 4 dənə etajdır, hər etajda da 2 dənə şey qoymuşsan, adı nədir, zallar var. Mərasim zalları. Oradan da pul sənə gəlir. Mənədə yenə kasıb palatqaları eləyirdi. Palatqaları zapret qoydurdun ki, palatqalar olmaz. Şeytan. Hamısı sənin cibivə gəlir. Sən də akasa bu pulları Putin əmin oğluna onunla bölüşürsən ki, Azərbaycanda çevriliş olsun.
Ha, şərəfsiz. Mən başa düşmədim. Bizim İlham Əliyev yaş həddi var, iş yaş həddi var da, deyirlər ki, bu nazirlərdə zat deyir, 65 uzağı özün adam olanda 70 həkimə. Bə sənin yaş həddin qurtarmadı. 80-ci ildən oturmusan, hə? Əlbəttə qurtarmaz. Mən istəyirəm, niyə görə dedim Bakı kəndləri? Sənin gücün Bakı kəndlərinə çatmır, şeytan. Səni qəbul eləmir Mir Mövsüm ağa, səni qəbul eləmir Nardaran Piri, səni Bakının 32 kəndi qəbul eləmir. Çünki orada qoyulan nəzir qutuları sırf həmin kasıblara, sırf həmin pillərə istifadə olunur. Amma Təzə Pirdə, Göy Məsciddə, Bibi Heybətdə bütün qoyulan pullar İminlə Namirovunu sənə gedir. Yalan deyərəmsə, Həcı Cəbrəyev adı Noxanlı, səhv eləmirəmsə Axund idi Noxanlı. 92, 95, 96 axır olub da illələ kimi nəzir qutuları hər axşam mən sənə faqla deyirəm. Gəlirdi Təzə Pirə, otaqda tökülüb sayılırdı, sırf bölüşürdü bu pullar hara gedəcək? Kasıblara, təmirə, mədrəsəyə, ora bura. Yaxşı, 96-dan bu yenə 2001-ci il, 26-27 ildir, belə götürsəkdir, 24 ildir. Bu pullar hara gedir? Şeytan şükür, sənin cibivə, sənin cibindən də Brilliant Dadaşovların cibinə. Bağışda birdən səhv deyərəm, hamısı fakt deyilərim. Al o dünyada Allah şükür. Fralov, mən demişəm sən Rusun general polkovnikisən. O dünyada səndən böyük sorğusallar olacaq. Məndən də olacaq. Yenə mən özümə görə cavab verəcəm. Bu aşirə günü o pullar ki yığıb evə aparırsana, burnundan irin-irin gəlsin. Bu necə ola bilər? Bacıvın əri narkobiznesin rəis mabini idi. Nərimanov heykəlinin yanında Bacıvın oğlu adam bıçaqladı. 3 dənə bıçaq vurdu. Mən ki, məsələn, bıçaq bilsəydim, mənə onu zırhardılar. Deyərdilər, ölümə suiqəst. Bir il getdi, nə var, nə var, Kürdəxanında başını girdədi, gəldi. Bularsan da, bəlkə yalan deyirəm, bəlkə yalan deyirəm. Ölü ölür yer pulu, ölü yulur yer pulu. Mən nə bilim, mollaların bu pulu, bu pulu, bu pulu, bu pulu. Allah sənə qənim olsun. Bu aşirə günü, bu aşirə günü. Sənə qənim olsun ki, mən onu sənə keçmərəm. Vallahi mən promoy deyənəm də, mən necə deyirdin, nəyəm mənə Məkkədə. Bu mal vuranda yəqin piridozlu, gün ürəyim məlumlu gün vurmuşdu, davleynim qalxmışdı. Yəqin bu gəlib atqadniyakıdır. Allah bəla versin. Mənim qudalarım, qudam yoxdur, uşaqlarım balazadır. Mənim qudalarım Bakıda Azərbaycan masallıdan narkotik işinə baxmır. Mənim qudam Lənkəran zonasında, dəniz zonasında ikranın bura gəlməyi və gəmi ilə İrandan narkotik gəlməyini qəbul eləmir. Mənim qardaşımdır, Haz Qalibdir, qudamdır, nədir, bilgəhi yiyib satıb dağıdmır. Mən özüm Abil Şərifovla Abildir Şərifov deyəmək, Abil Məhərrəm, axı o da Abedonun universiteti onunla bugün sözünü deyib, bugünləri Seyristanı söyü, Seyristanı tost deyib, qardaş deyib, sabah deyən ki, mən bilmədim. Ha, Abildir, sonra Siyah Duduş deyə bağışdın, Siyah Quşdir. Kişisinizsə, deyirsiniz ki, gedmişəm toya, deməli gedmişəm. Burada üzünə girib orada götünü yalamıyorsun. Elə Ramizəsi kimi götün biridir. Amma söyüşsüz axıra kimi söyün. Mən üzr istəyirəm bu söyüşlərimə görə. Amma ən böyük oğraş bir qeyrət. Şeyx, bax, sənsən. Əlində rumka, əlində rumka. Başın üstə tost deyirlər. Ən böyük oğraş, ən bir qeyrət sənsən. Yığışdır bu qəbirsanlıqda, heç olsun kişiliyin olsun. Bakın kətlərində yoxdanca Bakının özündədir. İnsan rəhmətə gidəndə bəlkə birinin pulu yoxdur. Ay oğraş, pul alırlar Göy Məsciddə. Qoy versin, kimin gücü nəyə satır? Peres Kurant qoymuşsan. Təzə Pirdə elə bir şablıq evidir. 2 saatlik otaqlar qoymuşsan. Bəlkə birinin yox qəbirsanlıqda, yasamal qəbirsanlıqda yerin qiyməti başlayır. 3000-dən 50000-ə kimi yer var orada. Burnundan gəlsin şərəfsiz köpəy oğlu. Adında olan Allah sözünə və şükür sözünə qurban olum. Özün kimi oğraş bir qeyrət adam yoxdur. Bağışlayın, əziz Azərbaycan xalqı. Əgər mən yenə söyüşlə danışdımsa, mən üzr istəyirəm. Çünki bunu kimi Rusun oğraşı hələ də Azərbaycanda vəzifədədir. Sağ olun.